Salyan rayonunda isə Qələbə qəzetinin 90 illik yubileyi qeyd edilib. Yığıncaqda qəzetin tarixinə nəzər salınıb, ölkəmizdə kütləvi informasiya orqanlarının dövlət dəstəyindən danışılıb. Salyanda nəşr edilən Qələbə qəzetinin yubileyində qəzetin baş redaktoru Rüstəm Məlikov məruzə edib, qəzetin 90 illik fəaliyyəti barədə məlumat verdi. Qeyd etdi ki, 1924-cü il fevralın 21-də qəzetin ilk nömrəsi Qırmızı Muğan adı ilə işıq üzü görüb və indiyə dək 8300 nömrəsi çapdan çıxıb. Müxtəlif illərdə qəzet sosializm yolu məhsul 1965-ci ildən isə Qələbə ilə buraxılır. Salyanın mədəni ictimai siyasi həyatının salnaməsinin yaradılmasında bu mətbu orqanın əvəzsiz xidmətlərindən danışan rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, qəzetin Ulu Öndərin Salyandakı görüşlərini əks etdirən saylarının Heydər Əliyev muzeyində qiymətli tarixi sənəd kimi qorunmasına da diqqətə çatdırdı. Prezident İlham Əliyevin tapşırığı ilə rayonda həyata keçirilən infrastruktur layihələrin də qəzetdə peşəkarlıqla işıqlandırılması xüsusi qeyd edildi. Ölkədə mətbuata dövlət qayğısından danışan prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru Vüqar Səfərli, mətbuat şurasının sədri Əflatun Amaşov və başqaları da Qələbə qəzetinin yaradıcı kollektivini təbrik edib, onlara uğurlar arzuladılar. Sonda qəzetin bir qrup əməkdaşına rayon icra hakimiyyətinin fəxri fərmanları təqdim edildi. Said Hüseynov, Sücəddin Əliyev, Günür Qasımova xəbər verir.